Hər birinizə salamlayıram, dəyərli dostlar. Bugün xüsusi, belə deyək, bol məlumatlarla gəlmişəm. Deməli, məlumatların bolluğu hansı platforma üzərindədir? Təbii ki, hər zaman yenilikçi olan YouTube üzərindən olacaq. YouTube-da, belə deyim, sizə bir çox yeniliklər artıq tətbiq olmağa başlayıb. Bununla bağlı daha ətraflı başladıq. Dostlar, YouTube-a gələn yeniliklərdən ən vacibi, belə deyim sizə. Gəlin elə başlıca olaraq mən sizə. Tam hər birinizi salamlayıram, dəyərli dostlar. Bu günləri ən mühüm burada məlumatlardan biri kimi YouTube-da bu bölmə aşağı açılandırma, yəni açıqlama bölməsində əvvəllər bu cür məlumatlar əksini tapmadı. Yəni neçə nəfər bəyənib, neçə nəfər görüntüləmə var və ayın neçəsi paylaşılmağı haqqında elə geniş məlumat ancaq biz alt hissədən buradan alırdıq. O da qarışıqlıq baş verirdi. Çox vaxt tam dəqiq məlumat verə bilmirdi. Bundan başqa, dostlar, sağ yuxarı küncdə üç düyməni basdıqdan sonra burada nələr gəlir? Birbaşa olaraq həmin videonun statistikası haqqında məlumat ala bilirik. Sonra ən əsas vacibiyyətlərdən biri, dostlar, oynatma hızı. Yəni, nədir bu videonun sürətinin azaldılması və ya artırılması bölməsi üçün super bir şeydir. Yəni, hər hansı videonu istədiyiniz halda birəri, yəni sürətli axışı götürüb onu, məsələn, sürətli baxmaq sentini gətirib, eyni zamanda da əksi, yəni yavaş baxmaq. Sonra dostlar, yenidən həmin bölmədə sizə deyim, dediyim kimi statistika bölməsi gətirilib təzə olaraq. Sonra wear modu gətirilib ki, bu da xüsusi səhv etmirəmsə xüsusi eynəklər vasitəsilə çalışacağım. Həmin videonun məsələ ondan ibarətdir ki, şərait yaradır. Bütün sifariş verən şəxslər. Bundan başqa dostlar, bir çox yeniliklər var. Hələlik onu YouTube tətbiq etmir. Yəni, çox böyük ehtimal ki, bu yaxın zamanlarda onu tətbiq etməyə başlayacaq. Əsas, belə deyim sizə, çox toxunacaq və nöqtəni hədəf vuracaq yeniliklər gətirib. Çox idealdır, bəyəndim mən. Düzü üstünlükləri daha da artacaq. Hər gün yenilik gəlir. Ümid edirəm ki, maraqlı və lazımlı məlumat oldu. Təşəkkür edirəm, abunə olmağı unutmayın.